Hoş gördük, aziz ve hörmətli kanalın izleyicileri. 6 fevral 2022 yıl tarihinde kanal 3'den birbaşa yayınlanan, eyni zamanda Baku FM ve Facebook sayfamızdan sizlere canlı təqdim olunan Açıq Söz proqramının növbət buraxılışındayız. Baku vaxtıyla saat 21'dir, ənənəvi vaxtımızda başlayırız. Aziz izleyiciler, bugün Azərbaycan elminin son illerde yaşadığı açıq gerçəkdən danışacağıq. Təxminən 2 il öncə Azərbaycan elminin tam təpəsinə, tam kəlləsinə Azərbaycan Respublikası Prezident Administrasiyasının rəhbərini transfer elədilər. Elə o zaman da biz həyəcan təbini çalmışdıq. Əgər 5-ci kolonun nümayəndəsi deyirsə, əgər gerçəkdən Ramiz Mehdiyevi Azərbaycan dövlətçiliyinə bağlılığını inkar edirsə, o zaman onu Azərbaycan elminin başına koymak ne deməkdir? Hələ 2 il öncə, yəni 2019-cu ilin noyabr aylarında, dekabr ayında biz bu haqda davamlı şəkildə verilişlərimizdə danışmış. Və bugün artıq düymə basılıb. Ramiz Mehdiyev getməlidir. Amma necə getməlidir? Bu hakimiyyətin mi iradəsidir, yoxsa Azərbaycan Milli Elmlər Akademiyasının alimleri bunu istəyirlər. Bütün bunları aydınlık gətirməliyik. Uzun müddətdir ki, akademiyada elə Ramiz Mehdiyevdən əvvəl də, elə indi də, yəqin ki, ümid eləyək ki, olmasın, o problemlər var. Problemlər nədən ibarətdir? Azərbaycan elmi son illərdə fundamental hər hansı bir ortaya nəsə qoya bilmir. Azərbaycanda elm bərbad günə salınır. Bax, bugünkü verilişimizdə Azərbaycan elminin iki vicdanlı nümayəndəsini dəvət etmişik. Bugünkü verilişimizdə Azərbaycan Milli Elmlər Akademiyasının iki əməkdaşı iştirak edəcək. Akademiyada nələr baş verir? Azərbaycan elmi nəyə görə bu şəkildə düşdü? Bax, bu suallara aydınlık gətirəcəyik. Professor fəlsəfə elmləri doktoru Əbləhsən Abbasovu salamlayıram. Hörmətli Əbləhsən müəllim, hoş gördük sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Fəlsəfə üzrə fəlsəfə doktoru, dosent Faiq Ələkbərini salamlayıram. Həm yaşlı nəslin, həm də gənc nəslin burada, gənc alimlərin nəslinin burada nümayələr olacaq. Faiq bəylə bağlantımızda nəsə problem yarandı. Hər halda düşünürəm ki, Faiq bəy çıxıb yenidən daxil ola bilər. Salam Faiq bəy. Salam Melek, xoş gördük. Xoş gördük. İzləyicilərdən çox xahiş edirəm. Aktiv olun. Bu təkcə Elmlər Akademiyasının problemi deyil. Əgər Azərbaycan elmində bu proses baş verirsə, bu Azərbaycan xalqının qapısını döyür. Biz zaman zaman təhsilimiz haqqında danışmışıq, elmimiz haqqında danışmışıq və bugün də elə həmin kontekstdə söhbətimiz davam edəcək. İzləyicilərdən çox xahiş edirəm. Aktiv olun, proqramı bəyənin, paylaşın ki, hörmətli qonaqlarımızla verilişimizi sizin təbii ki, suallarınız əsasında quracaq və öz suallarımız da var. Əbləhsən müəllimlə başlayaq. Əbləhsən müəllim, akademiyanın mövcud prezidenti Ramiz Mehdiyev ilə bağlı siz də istifaya dəvət etmişsiniz. Mən istəyərdim ki, istifanızın əsaslarını bildirəsiniz. Akademiyada nə baş verir, problem nədən ibarətdir? Eyni sualla həm siz akademiyada uzun illər külün vuran alim kimi biz belə deyək, həm öz tələbələri qarşısında, həm elmi fəaliyyəti qarşısında təmənnasız fəaliyyət göstərən bir alim kimi sizin fikrinizi eşidək, yaşlı alim kimi, həm də Faiq bəyin nisbətən gənc alim kimi onların mövqeyini eşitmək bizim üçün maraq olacaq. Buyurun, Əbləhsən müəllim, sizdən başlayırıq. Təşəkkür edirəm, Rüfət. Mən bu Qoyduz problemlə bağlı hələ il yarım öz mövqeyimi bildirmişəm. Bu akademiyanın prezidenti məsələsi ilə bağlı olaraq konkret mən müxtəlif kontekstlərdə açıqlama vermişəm. Yəni, umumi idarə etmə kontekstində, idarə etmənin etikası, fəlsəfəsi kontekstində, islahatlar kontekstində, sonra ve
umumən digər belə bir neçə kont elmin çağırışları, tələbləri kontekstində demək olar ki, mən fikirlərimi çatdırmışam. Hörmətli auditoriya, həm yazılı sürətdə, həm müxtəlif kanallar vasitəsilə canlı sürətdə. İndi bütün hamısını təkrarlamaq istəmirəm. Xüsusi bir xülasə olaraq demək istəyirəm ki, həqiqətən də bu problem günbəgün dərinləşən problem bu təkcə Azərbaycan elminin problemi deyil. Bu bütövlükdə Azərbaycan milli maraqlarına, təhlükəsizlik məsələlərinə, Azərbaycan dövlətinin, cəmiyyətinin taleyini həll edən bir məsələdir. Ona görə də ayrı-ayrı hörmətli alimlər, o cümlədən akademiyanın özündən professorlar, akademiklər, müxbir üzvləri və başqa yoldaşlar, həmçinin bu hörmətli millət vəkillərindən artıq öz fikirlərini bildirib, mövqelərini ortaya qoyurlar və mən bütün bu cənablara, bu insanlara təşəkkürümü bildirirəm. Yəni bu bir alim borcudur, vətəndaşlıq borcudur. Mən düşünürəm ki, belə bir dərinləşən böhrana seyirçi qalmaq, sakit qalmaq bu adekvat bir mövqe deyil. Ona görə də sözsüz ki, mövqe ortalıqda olmalıdır. Vaxtı ilə mən müəyyən bu problemlə bağlı açıqlama verəndə göstərmişdim. Həqiqətən də, məsəl üçün, tutalım, o Ramiz Mehdiyevin akademiya prezident gələndən sonra çox qısa müddətdə heç bir açıqlama olmadan, heç bir məqsədlər, o yəni dırnaq arası aparmaq istədiyi islahatın fəlsəfəsi ortaya qoyulmadan elə çox ziddiyyətli, qeyri-konstruktiv dəyişmələr həyata keçirildi. Məsəl üçün, misal üçün deyirəm, Dalım Ramiz müəllimə qədər bu akademik Akif Əlizadənin vaxtında qeyri obyektiv qiymətləndirək. Məsəl üçün, Elmlər Akademiyasında o elm və təhsil idarəsi var idi. O, çox gözəl fəaliyyət göstərən bir quruma çevrilmişdi. Ona da rəhbərliyi hörmətli akademiya müxbir üzvü Əmnağa Sadıqov rəhbərliyi eləyir. Həqiqətən də belə kifayət qədər məsuliyyətli, vicdanlı belə bir strukturuydu bu. Kadrların, aspirantların, doktorantların qəbul olunması, hazırlanması, ümumiyyətlə bu sahədə işlər demək olar ki, günbəgün irəli gedirdi. Yəni, mən özüm də orada o müəyyən komissiyada iştirak eləyirdim, deyim, bu bütövlükdə, bu idarə etmədə, həmən bu idarənin kadrlar necə işlədiyinin şahididir. Yaxud götürək, məsəl üçün, akademiyada informasiya, o mətbuat idarəsi var idi. Onu da hörmətli Zülfüqar müəllim, Fərzəliyev rəhbəri eləyirdi. Çox savadlı, çox belə vicdanlı, məsuliyyətli bir yoldaş idi. Məsəl üçün, heç bir açıqlama, kollektivə heç bir şey deyilmədən, məsəl üçün, bunlar da kənarlaşdırıldı, o struktur dəyişirildi və nəticədə indi məlum olur ki, yəni elmə ümumən də idarəçiliyə zidd olan prinsiplər əsasında belə bir struktur yaradıldı, hansı ki, əslində bu xoşa gəlməz cəhətləri daha da artırır, qalaqlayır və nəticədə göz qabağında. Başqa indi o bütün hamısını burada sadalamağa vaxtı yoxdur. Umumu götürəndə, məsəl üçün, indi son tutalım, məsəl üçün, dəyişikliyi götürək. Təzdən bu ictimai və humanitar elmlər bir yerdə fəaliyyət göstərilirdi. İndi o, bunlar təzdən yenə ayırdılar,
Məsəl üçün, ictimai bizim o fəlsəfə institutu daxil olmaqla bu ictimai elmlər bölməsinə akademik Gövhər Baxşəliyev təyin elədilər. Məsəl şəxsən bir mən sözün düzü bu dəyişikliyi də heç bir rasional qəbul eləyə bilmirəm. Birincisi, bu təzdən buna nə ehtiyac var idi? İkincisi, əgər bir ehtiyac var idi, o qurumun başında həqiqətən də o vitse prezident kimi elə bir adam olmalı idi ki, onun nüfuzu kimdəsə şübhə yaratmaz. Baxşəliyevanın o özünün yaradıcılığı ilə bağlı bilirsiniz ki, bir neçə dəfə onun əsərlərində ciddi plagiat olması üzə çıxıb. Məsəl üçün, 11-ci ildə çıxan o kitabı Bakı Dövlət Universitetindən Aqiyyə xanım Qasımova subutla dəlillərlə ortaya məsələ qoymuşdu ki, bu konkret olaraq plan-plan alimlərdən bu köçürmədir. 14-cü ildə bu məsələ qalxmışdı. Yəni, bu ciddi məsələdir. Əvləsən müəllim, yəni sizin Ramiz Mehdiyevi istifaya çağırmanız bugünlə bağlı deyil. Yəni, keçən ildən siz bu istifaya çağırmışsınız, eləmi? Yox, bilirsiniz, ya bugünü, ya dünəni, bunu, burada bir proses gedir axı. Yəni, mən demək istəyirəm ki, bu müasir idarə etmənin tələbləri baxımından akademiyanın indiki rəhbərliyi işi düzgün təşkil eləyib apara bilmir. Yo, mən bu sualı ona görə verdim ki, gələn dəqiqələrdə kimlər onu istifaya çağırıb, onlarla bağlı məlumat verəcəm. Amma mən çox istəyərdim ki, Faiq bəy deyişdə. Lütfən Faiq bəy səsi açın. İstifaya çağıranlardan biri də Faiq Ələkbərlidir, dosent doktor, fəlsəfə üzrə fəlsəfə doktoru. Faiq bəy deyişdə. Sonra başqa alimlərin də fikirlərini mən sosial şəbəkədə tanış olmuşam. Onları da çalışacağam, əks etdirəm, amma detalları təbii ki, Əbləsən müəllimdən də, Faiq bəydən də soruşacaq. Buyurun, Faiq bəy, sizin istifa müraciətiniz, istifa tələbinizin mahiyyəti nədəndir? İndi aşağı yuxarı Əbləsən müəllimi eşitdik. Buyurun. Çox sağ olun. Mən diqqətlə qulaq astım Əbləsən müəllimə də. Sözün açığı, məsələnin kökü ancaq Ramiz Mehdiyevlə bağlı deyil. Yəni, akademiyada müəyyən qədər, bu son illərdə müəyyən bir durğunluq var, müəyyən problemlər var. Ancaq bu, bir qədər də bu Ramiz Mehdiyevin Amiyanın prezidenti təyin olunmasından sonra burada elmin inkişafından daha çox inzibati məsələlərin, inzibatçılığın artması, sanki yer dəyişmələr olur, bir şeylər olur. Ancaq elmi cəhətdən burada müəyyən inkişaf məsələləri getmir. Üstəlik də hardasa bu akademiyamızda hansısa kriminal məsələlərin, məhkəmə məsələlərinin müzakirəsi olması, yaxud da institutlarda hansısa deyək ki, xoşa gəlməyən məsələlərin müzakirə obyektinə çevrilməsi sözün açığı bu son 2 ildə, yəni daha çox müşahidə olunmaqdadır. Əslində, mən bununla bağlı Modernaz'ın jurnalisti mənim fikirlərimi öyrənmək istədi. Yəni, bilirsiniz, o da nədən irəli gəlir? Rüfət bəy, siz də bilirsiniz. Mən ümumiyyətlə istər 2014-cü ildə, 2017-ci ildə, 2018-ci ildə yazdığımız bir çox kitablarda və məqalələrdə yəni bizim türklüklə bağlı, Azərbaycan türk kimliyindən bağlı, türk fəlsəfəsindən bağlı düşüncələrimiz var idi. Bununla bağlı zaman-zaman problemlərlə üzləşmişik yəni. Jurnalist də həm də bundan dolayı, yəni ki, məndən soruşanda ki, bəs sizdə, sizin fəaliyyətinizdə də hər hansısa bir problemlər yaranıb. Sözün açığı, yəni
Mənim baxışlarımla deyək ki, az öncə ifadə etdiyim kimi müəyyən fəlsəfi, Türk fəlsəfəsi, Azərbaycan milli fəlsəfi fikirlərlə bağlı, bəli, fikir ayrılıqları olmuşdur. Ancaq Ramiz Mehdiyevlə bağlı məsələdə yenə deyirəm, burada artıq bu məsələdə mənim orada səsləndirdiyim fikir bundan ibarətdir ki, Ramiz Mehdiyevlə bağlı istər bəzi institut rəhbərlərinin, yaxud da ki, istər müxbirlər olsun, yaxud da professorlarımız olsun, elə Əbləsən müəllimin də əvvəllərdə və indi də irəli sürdüyü bir çox məsələlər var və bunlar əsassız deyildir. Mənim demək istədiyim odur ki, mənim fikrim bundan ibarətdir ki, Ramiz Mehdiyev ya ona ünvanlanmış bu kimi iradları və mən onların xeyli bir qismi də haqlı sayıram, bunlara tutarlı bir cavablar verməlidir, aydınlıq verməlidir. Yəni akademiya, Azərbaycan Milli Elmlər Akademiyası sıradan bir elmi qurum deyildir. Burada hər hansısa bir məsələlərin dedikodu səviyyəsinə çevrilməsi, hansısa məhkəmə obyektinə çevrilməsi və bütün bunların, yəni bütün bunların bir institut rəhbərinin deyil, bir akademiyanın rəhbərinin timsalında baş verməsi sözün açığı nəinki Azərbaycan elmi ictimaiyyətinə və bizi izləyən dünya ictimaiyyəti tərəfindən də yaxşı qarşılanmır. Yəni mənim demək istədiyim odur ki, bəli, burada haqlı iradlar var. Ancaq akademik Ramiz Mehdiyev də bunlara ya tutarlı bir cavablarla aydınlıq gətirməlidir. Yox, əgər heç bir aydınlıq gətirmirsə və həyatda gətirmək istəmirsə, bu belə davam edə bilməz. O zaman mən də deyirəm ki, əgər tutarlı bir cavablar yoxdursa, o zaman istefasını verməlidir. Yəni demək istədiyimiz budur ki, məsələ sözün açığı elmi ictimaiyyətin xoşa gəlməyən bir məcəraya sürüklənməsidir. Evet. Onsuz da mən 7-8 yıl bundan qabaq akademiyada vəziyyətin yəni o qədər də necə deyərlər, ürək açan olmasından bağlı məqalələrimiz vardır, oxuya bilərlər yəni. Bununla bağlı düşüncələrimiz. Ancaq son illərdə, xüsusən Ramiz Mehdiyevin prezident administrasiyasından sonra akademiyanın, Milli Elmlər Akademiyasının prezidenti seçilərindən sonra bu özünün pik həddinə çatmışdır. Yəni, məsələ bu cür davam edə bilməz. Ona görə də mənim mövqeyim bundan ibarətdir ki, bu məsələ artıq dövlət səviyyəsində məsələdir və öz həllini tapmalıdır. Teşekkürler Faik Bey. Ben sizden çok xahiş edirəm. İnterneti değişin. Çünkü fikirleriniz çok heyf olur, kırık kırık olur. Sonra eğer mümkünse megabayta geçin ve dediğiniz yerden devam edeyim. Demek ki, ben neye göre hürmetli alimlerimizden, Əbləsən müəllimdən ve Faik Bey'den soruştum. Sizin savaşınız bugünün savaşı değil. Son günler böyle bir Daha doğrusu dünen idi səhv eləmirəmsə. Belə bir yazıya rast gəldim. Yazı yenə də Faik Bey'in həmkarı Yasəmən xanıma aiddir. Yazır ki, Azərbaycan böyük həbsxanadır, Amiya kiçik həbsxanadır. Bu həbsxananın rəisi İlham Əliyevdir, Rafael Hüseynli, Musa Qasımlı, Elton Məmmədli və bir çoxları Ramiz Mehdi istifaya çağırır, səs-səsə verirlər. Yəni, bugün onlar Ramiz Mehdi istifaya çağırır. Amma mən sizin danışığınızdan belə başa düşdüm ki, Neçə müddətdir siz akademiyada ədalət istəyirsiniz, problemlərin həllini istəyirsiniz. Necə ki, izləyicimiz də bizim efirimizdə yazıb ki, Cavid Musayev 300 manat əmək haqqı olan Amiyada hansı elmdən danışmaq olar? Valideyn övladının qabağında utanır, meyvə baha, çərəzlər qızıldan baha. Bu məsələ ilə bağlı bizim efirimizdə zaman-zaman Profesör İdris Abbasovun da fikirlərini eşitmişik. İdris Abbasov da sonradan Elə Ramiz Mehdiyevin qəzəbinə gələn alimlərdən biridir. Deməli, Yasəmən xanım yazır ki, yəni özü yaxşıdır, ətraf pisdir, təbliğat, təşviqat sistemi gecə-gündüz davam edir. Bunlar qəhrəmanlıq falan da etmirlər. İcazə vermiş müraciətlər, çıxışlar edirlər. Bunların birinin cürəti çatmaz bu sistemi tənqid etməyə. Güya Ramiz Mehdiyev istifa versə, Amiyada vəziyyət yaxşılaşacaqmış. O, Rafael Hüseynov və Musa Qasımlı indiyə qədər parlamentdə məsələ qaldırılmış ki, niyə Amiya öz işçiləri yataqxana və kirayələrdə çürüdülür, niyə maaşlar azdır, niyə büdcədən elmə bu qədər az pul ayrılır, niyə alimlər Amiya sistemindən qaçıb gedir, niyə elmin təşkilatlanmasına bu qədər bürokratik əngəllər var, niyə aspirantura, doktorantlara elmi rəhbərlər divan tutur, niyə prezidentin sərəncamına əsasən doktorluğu müdafiə edən şəxs mütləq xarici jurnalda çap olunmaqla məcburdur,
Rafael Hüseyin'e bir dəfə prezidenti söyləməyə cürət edinmi ki, bu jurnalda bir doktorant bir məqalə çap etdirmək üçün ən azı 2000 dollar, 1500 euro pul ödəməlidir. Yəni çox uzun bir yazıdır. Sonda yazır ki, məqsədim Ramiz Mehdiyevi müdafiə etmək deyil, YAP sisteminin çürük sistemi olduğunu deməkdir. Ramiz Mehdiyev nə qədər günahkardırsa, Rafael Hüseynovlar da o qədər günahkardır. Sistem, hakimiyyət günahkardır. Bizi məhv etdilər. Süründürdülər, sındırdılar, aldatdılar, azıqla, yoxluqla imtihana çəkdilər. Bu ölkədən, bu həbsxanadan qaçmağım üçün günahkaram. Qaçmadığım üçün günahkaram. Biz vətənpərvərliyin qurbanıyıq. Vətən Seyran Əliyevin çürük sisteminin girovundadır. Bistra partiyası sədricikləri meydana AMİ'ye bağlansın, AMİ'ye ülkeye elime hiç ne vəd etmir, kimi yalan məlumatlar yerlər. Burada elə fədakar istedadlı insanlar var ki, çətin şəraitdə illərlə az maaşla tədqiqat da aparırlar, gözəl işlər də yazırlar, o partiya liderləri çıxsın, bir dəfə çıxış etsin ki, AMİ'ye sistemində çalışanların maddi durumunu düzəldin. Sonra iş tələb edin, ölkəmiz gerçəkdən bir çox partiya sədrlərindən də xilas olmalıdır. Yəni bir alim, bir ziyalı fəryadıdır. İstəyərdim hələ bu söhbətimizi bu kontekstdə davam edelim. Rüfət müəllim. Buyurun. Rüfət müəllim. Birinci xahiş eləyərdim, əgər məni dəvət eləyirdisə, mənə imkan verəcəksiniz ki, mən ətraflı, argumentli... Buyurun, siz danışın. İndi o Yasəmən xanimlə yazıb, onu biz özümüz də oxuya bilərik, oxucular da oxuya bilər. Yox, sadəcə Rafael Hüseynov, Musa Qasımlı və digərləri bu istifa tələb edirlər. Xahiş edirəm, mən fikrimi bildirim, münasibətimi bildirim. Buyurun. Bilirsiniz, elə mövqə sərgiləmək alimə qarşı düzgün deyil. Yasəmən xanım, mənə düşünürəm ki, düz mövqə sərgilən. Birincisi, akademik Rafiq Hüseynovdan söhbət gedirsə, Rafiq Hüseynov uzun müddət Azərbaycan elmində öz sahəsində... Rafael Hüseynov deyirəm. Rafael Hüseynov çox kamil, çox dəyərli, çox zəhmətkeş, məsuliyyətli, böyük məhsul ortaya qoymuş bir bizim alimdir. Hadim, o bütün hamının hər bütün məsələləri həll eləyə bilməz. Bugün konkret söhbət onunla gedir ki, o akademik olaraq, o vicdanı susmayıbdır, məsuliyyətini hiss eləyibdir. Çox gözəl bir mətnlə də, çox gözəl mövqə ilə də mövqeyini sərgiləyibdir. İndi burada fürsətçilik eləyib Rafael Hüseynovu onun səlahiyyətində olmayan məsələlərlə yüklənmək və iradlar tutmaq. Bu düzgün mövqə hesab eləmirəm. O cümlədən də elə akademik müxbir üzvü Musa müəllimlə bağlı və digər yoldaşlarla bağlı. Ona görə mən biraz fikrimi açıqlamaq istəyirəm. Xahiş edirəm, imkan verin. Buyurun. Fikrimi deyə bilir. Azərbaycan elmi dünən də, bugün də həqiqətən də belə bir qürur mənbəyidir. O, biz adları saysaq vaxtilə alimlərimiz olub və bir gün də var. Heç siyahı tutmaq çətin olar. Azərbaycanda yox, dünya elmində xidməti, adı, sanı olan alimlərimiz olub, bir gün də var. Və heç kim də ixtiyar vermir ki, bacardığı qədər xidmət etmiş alimləri ucdan tutmuş bu populist, kimlərinsə belə qara güruh xoşuna gəlmək üçün tənqid eləyəsən, tənqid eləmək üçün insanın özünün mənəvi haqqı olmalıdır. Qat-qat yüksək məhsul ortaya qoyulmalıdır. Və bugün indi söhbət gedir, indi bugünün özündə Azərbaycan və Azərbaycan alimləri fəxr eləyə bilərlər. Bugün əgər biz elmin inkişaf mərhələlərini məsəl üçün biz bölsək, 4 əsas inkişaf mərhələsi var. Klassikaya qədər ki, klassik, neoklassik, post-neoklassik. Bu post-neoklassik dövrdə başlayır, təxminən 65-ci ildən üzü bəri. Mən bütün dinləyicilərin diqqətini çatdırmaq istəyirəm. İnadlı sürətdə ki, bu post-neoklassik elmin, post-neoklassik epistemologiyanın, post-neoklassik məntiqin, post-neoklassik fəlsəfənin formalaşmasında Azərbaycan alimlərinin müstəsna rolu olub, var və bir gün də o rol etiraf olunur. O başqa məsələdir ki, təşkilatı səviyyədə, idarə etmə səviyyəsində bu özümüz bunu necə dəyərləndiririk? Məsəl üçün,
post neoklassikanın sütününü deyək, məntiq baxımından desək, məntiqi şəbəkəsi baxımından qeyri-səlis məntiq, qeyri-səlis riyaziyyat təşkil edir. Yumşaq hesablamalar nəzəriyyəsi təşkil edir. Mürəkkəblik fenomeninə yeni bir mövqenin sərgilənməsi təşkil edir. Bunun da banisi Lütfüzadədir və bir gün də hal-hazırda yaşayan görkəmli alimimiz Rafiq Əliyevdir. Hansının ki amma hörmətli əvləsən məlim, icazə verin, Rafiq Əliyev. Nə Lütfüzadə, nə Rafiq Əliyev bunları Azərbaycanda etməyiblər axı. Rafiq Əliyev də Lütfüzadənin yanında idi. Azərbaycanda elm elə deyil mi? Azərbaycanlı alimdir. Azərbaycan üçün və kifayət qədər də böyük məktəb yaradıbdır. Yeri gəlmişkən mən Rafiq müəllimi qarşıdan gələn 80 illiyi ilə təbrik edirəm. Fevralın 10-unda onun 80 illiyidir. Bir elmi cəmiyyət olaraq biz toplum olaraq biz elə alimləri dəyərləndirməliyik. Onların əsərlərini təbliğ eləməliyik, təşviq eləməliyik. Eyni zamanda istər onun bu müasir o post-neoklassik epistemoloji bazanın işlənməsində bizim özümüzün xeyli kifayət qədər zəhmətimiz olub və bu da Azərbaycandan kənarda Avropada, Amerikada, Rusiyada etiraf olunur, istinad eləyirlər. Yəni bunu Azərbaycan alimləri eləyirlər. Özə siz dediyiniz kimi, vurguladığınız kimi o az maaşlarla, o şəraitsizlik mühitində həqiqətən bu belədir, fədakarlıq hesabına, məsuliyyət hesabına, Azərbaycan xalqına məxsus olan istedad hesabına bu ortaya qoyulubdur və bunu da heç kim dana bilməz. Bütün sahələr üzrə Azərbaycan alimlərinin dünən də, bugün də xidmətləri böyükdür və o xidmətlər də davam etməkdədir. Bəs indi biz nə istəyirik, hörmətlə biləsən məlim? Bax, Temurxanlı yazır ki... Mən istədiyimi konkret demişəm, istədiyim budur ki, bugün Elmlər Akademiyası və bütövlükdə Azərbaycan elmi müasir tələblərə, çağırışlara cavab verən formada idarə olunmur. Esserdən qalmış, esseri hələ idarə etməsindən qalmış yerliçilik, regionçuluq, klientizm, ondan sonra şəxsi sədaqə prinsipi və s. və s. Bunlar hamısı bütövlükdə idarə etməni kollaps vəziyyətinə gətirir, salır. Anarxiya ilə nizam arasında legitimliyi məhv eləyir. Və vicdanlı, məsuliyyətli, istedadlı alimlər də belə mühitdə artıq, bilirsinizmi, çox çətinliklər çəkirlər. İlk növbədə o işləyən istedadlı alimlərə gərək dəstək olunur. Məsəl üçün, bugün elə bir şərait yaradıbdır ki, həqiqətən istedadlı, məhsuldar, vicdanlı, əməl salih alimlə elə belə gün keçirən arasında fərq qoyulmur. Yeri gəlmişkən bir faktı da xatırladı. Məsəl üçün, akademik Eldar Salayevin vaxtında mən ona dönə-dönə dəfələrlə təşəkkür eləmişəm müxtəlif belə yazılarımda və s. Niyə görə? Çünki çətin bir dövrdə Azərbaycan elminə rəhbəri elədi prezident olanda və çalışırdı ki, akademiyada mümkün qədər o alimləri yaşatsın. Eyni zamanda o belə deyək, o primitiv bərabərçiliyi yaradan götürmüşdü. Hər kvartalda, məsəl üçün, işləyən, məhsul yerən, keyfiyyətli iş görən alimə müəyyən demək, faiz maaşına əlavələr olurdu hər kvartal. Özü də o çalışırdı ki, o pulu akademiyaya gətirsin, şəxsi qaydada mənimsəməsin, öz belə deyək, marağı çərçivəsində eləmirdi. Və insafən digər alimlərdir, akademiyanın prezidentləri də bacardıqlarını eləyiblər. Məsəl üçün, o Mahmud Kərimovun özü kifayət qədər ziyalı, gələ deyək, azad ruhlu adam idi. Alimləri ən azından o inzibatçılığa getmirdi.
Çünkü bilirdik alim olarak ki alimin ruhunu söndürmek olmaz. Alim o göbut, kaba, inzibatçılık şeraitinde işleyebilmez. Bacardığını eləyirdi. Bu mantıqdan elə Akif Əlizadə də işləyirmiş də. Niyə Ramiz Mehdiyevi gətirdilər ora? Elə deyilmi? O niyə gətirdilər? Kim gətirdi? O niyə gəlməsi o sual mənlik sualdı. Mən... Yo, deyirəm yəni ki bu siyasi qərar oldu da görünən budur. Amma mən siyasi qərardan daha çox bir qısa cavab istəyirəm bu suala. O gələn adamın özü Rüfət müəllim, gələn adamın özü bir fikirləşməli idi ki mən 83 yaşımda hansı bir vəzifəyə gedirəm? Azərbaycan elminin başına 5-ci qanun nümayəndəsi kimi. Birincisi kimə məlum deyildi ki Ramiz Mehdiyevin o kitabları hansı formada yazılıb, necə yazılıb. O hələ gəlməmişdən qabaq tez-tez onun ayrı-ayrı kitabları, məqalələri çıxırdı. Vaxtlar ona sərf olunurdu, müzakirələri keçirilirdi və s. və s. Yəni gəlməmişdən də oranı zəbt eləmişmiş də, belə görürüm. O gəlməmişdən əvvəl də uzun müddət, xüsusən də o akademik seçilən, belə deyək, özünü örgə təyin elətdirəndən sonra akademik və dırnaq arası da baş akademik gedəndən sonra demək olar ki, akademiya bütövlükdə onun patronajlığı altında olur. Akademiya seçkilər də akademiyanın bütün taleyi də ondan asılı olubdur. Və bugün də orada insanlar var ki, hansılar ki, niyə danışmırlar? Mən belə düşünürəm ki, haradasa onların belə deyə irəlləməsində dırnaq arası Ramiz Mehdiyevin xidməti olubdur. Aydındır. Özündən asılı vəziyyətə salıb. Davam edəcəyik Əbləsən müəllim sizlə. İki izləyicimizin fikirlərini burada oxumaq istəyirəm. Hörmətli Jalə Cəfərova yazır ki, nəinki akademiyada uzun illərdir elm adı altında sözün həqiqi mənası alver gedir. 3 il öncə yazmışdım. Jalə xanım filologiya üzrə fəlsəfə doktorudur qeyd edim ki. Plagiatizmin pik nöqtəsindəyik. Qəbul etməyənlər də oldu, ancaq bu az reallıqdır. Buna elə Əbləsən müəllim də az öncə işarə etdi ki, plagiat məqalələrin müəllifini akademiyaya vitse-prezident təyin elədilər. Temurxanın adlı izləyicimiz yazır ki, bu 30 ildə alimlərimiz elmə hansı yeniliklər gətiriblər? Bu suala həm həm də deməli Əbləsən müəllimin fikrini soruşacağım, amma Əskər Talışxanov, Rüfət bəy, bu Rafail və Musa Qasımlı ikisi də xahiş edirəm təhqir eləməyə, mən təhqirin tərəfdarı deyiləm. Bayaqlarda İdraf Əliyev yazıcı Azərbaycan Respublikası dünya əhəmiyyətli alimi Rafiq Əliyev kimi alimin fikri maraqlı olardı. Təbii ki, maraqlı olardı. Deməli, bayaqlarda mən Yasəmən xanım çıxışında o həmin alimləri siyasi mövqeyini tənqid edir. Orada elmi məsələdən söhbət getmədi. Əslində, partiya sədrlərini hədəf almışdı. Ona görə oxudum onu ki, alimin bir fəryadıdır, hər halda alim həmkarınızdır. Faiq bəy ilə davam edək. Faiq bəy, necə düşünürsünüz? Akademiyada siz bir gənc alim kimi razısınız mı durumunuzdan? İllərdir bu prosesin şahidisiniz. Mən sizi aşağı yuxarı bir 10 ildən artıqdır tanıyıram. Bir bütün Azərbaycan ocaqlarında təmsil olunmuşuq illərdir. Siyasi əqidənizi bilirəm. Sizin kimi insanlar üçün akademiyada fəaliyyət göstərmək nə dərəcədə rahatdır? Əslində indiki şəraitdə akademiyada bu şərtlər altında gənc insanların, gənc alimlərin fəaliyyət göstərməsi çox çətindir. Sözün açığı bu gün məsələ Ramiz Mehdiyev məsələsi deyildi. Yəni mən bir çox sosial şəbəkələrdən də bəzi insanlarımızdan da belə bir düşüncəni eşidəndə ki, sanki yəni Ramiz Mehdiyevə qarşı kimlərsə kampaniyaya başlayıbdır bilərəkdən və bizlər də deyək bu və anlamda bu işin bir tərkib hissəsi əsl ilə deyildir. Yəni burada söhbət ancaq Ramiz Mehdiyevin məsələsi deyildir. Söhbət Əbləsən müəllimin də qeyd etdiyi kimi akademiyamızın yeni dövrün tələblərinə cavab verməsindən gedir. Əslində mən sözün açığı Akif Əlizadənin dövründə də çox da uğurlu bir şeylər izlənmədiyini, hətta müəyyən nöqsanlar olduğunu da demək istəyirəm.
Mən elə gəlir, ümumiyyətlə, akademiyamız dövrün tələblərinə cavab verməsi üçün ilk növbədə burada təsadüfi adamlardan mümkün olduğu qədər təmizlənməlidir. Mən başa düşürəm ki, burada təsadüfi adamların haradası olması qaçılmazdır. Ancaq bu nisbətdə olmalıdır. Yəni, belə təsadüfi adamlar akademiyamızda çoxluq təşkil edəndə qıraqdan baxanlar hesab edirlər ki, məhz belə akademiyada təsadüfi ki, işləyənlər var və bəzər ki, elm adına uyğun deyirlər və belələrinə görə akademiyana qiymət vermək əlbəttə doğru deyildir. Bəzən sözün açığı, burada yəni akademiyada bu insanlara verilən maaşları da məhz orada dəyərli elm adamlarına görə deyil. Yəni, Əbləsən müəllim kimi, deyək, Əl Abbasov kimi, nə bilim, başqa yəni tanıdığımız belə dəyərli insanlara görə qiymətləndirilmir. Hansısa təsadüfi adamlar ki var və onlar hətta bəziləri hansısa səbəblərə görə, yəni regionçılığa, yerli bazlığa, digər amillərə görə kimisə qohumudur, əqrabasıdır, nə bilim, kimisə tanışının tanışıdır, belə adamlara görə bəzən deyirlər ki, hə, bu akademiyada hətta verilən maaş çoxdur. Ancaq elə deyildir. Yəni, burada dəyərli elm insanlar var. Yəni, burada biz deyilsək ki, xüsusilə də Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra akademiyadakı insanlarımızın heç bir zəhməti olmamışdır. Bu da yanlışdır. Ədəbiyyat üstündə, tarix üstündə, fəlsəfə, dilçilik, riyaziyyat olsun, kimya olsun, hər halda bu kimi şəraitdə dəyərli insanlar da yetişmişdir və bu dəyərli insanların azdan çoxluğu verdiyi töhfələr də vardır. Ancaq yenə deyirəm, məsələ odur ki, xüsusilə də gənc alimlər üçün akademiyanın perspektivi sözün açığı çox deyildir. Hə, hansı gənclər üçün akademiya perspektivlidir? Yenə də Rüfət bəy, o kəslər üçün perspektivlidir ki, onlar yerli bazlıq, qohum, əqraba, kimlərinsə tanışı olanlar üçün ancaq müəyyən anlamda akademiya perspektivli olur. Əsl elm adamları ki var, əsl ziyalılar var, əsl araşdırıcılar var. Yəni, gəncdir, orta yaşlıdır, fərq etməz. Belə insanlar başqa bir yerdə müəyyən qədər imkanlı yer olanda sözün açığı təəssüf ki, uzaqlaşırlar burada. Yəni, akademiyada, yenə də deyirəm, sadəcə perspektiv məsələsidir. Sözün açığı, bax, indiki Ramiz Mehdiyevin də akademiyanın prezidenti təyin olunmasından sonra biraz da bu inzibatçılığın artması, bəlkə biraz da təsadüfi adamların burada çoxalması bu məsələni biraz daha da dərinləşdirmişdir. Yoxsa yenə deyirəm, söhbət Ramiz Mehdiyevin ancaq akademiyaya gəlməsindən sonra hər şey belə bir vəziyyət alınıbdır. Mən bu fikirlə çox da razı deyiləm. Sadəcə, bəli, son 2 ildə də biraz da problemlər akademiyamızda çoxalmışdır. Ona görə də məsələyə köklü yanaşmaq lazımdır. Akademiyamızın varlığı çox vacibdir. Hətta bilirsiniz də, bəzən zaman-zaman belə sözlər gəzir ki, bəlkə bu Milli Elmlər Akademiyası lazım deyil. Mən hələ vaxtilə bu barədə yazmışdım ki, Milli Elmlər Akademiyası bizim üçün vacibdir, yaşamalıdır. Ancaq o təsadüf adamlardan təmizlənməlidir. Ölkələr var. İzləyici də yazıb ki, məsələn, Türkiyədə Elmlər Akademiyası yoxdur, amma elmi ailələr bizdən öndədir. Akademiya olmasa nə olar? Qısa zəhmət olmasa. Bilirsiniz, Azərbaycan Milli Elmlər Akademiyası hər halda keçdi. 1945-ci ildən üzü bu yana keçdiyi böyük bir yol vardı. Yetişdirdiyi böyük bir alimlər ordusu vardı. Türkiyənin keçdiyi yolla Azərbaycanın yəni Elmlər Akademiyasının keçdiyi yolu ya başqa ölkələrin keçdiyi yolu biraz müqayisə edərkən diqqətli olmaq lazım. Mənə elə gəlir ki, əlbəttə ola bilsin ki, gələcəkdə, məsələn deyirəm, 30 il, bəlkə 40 ildən sonra hansısa bir gələcəkdə müəyyən dəyişikliklər ola bilər. Ancaq mənə elə gəlir ki, hal-hazırki dönəmdə Azərbaycan Milli Elmlər Akademiyasının varlığı lazımdır. Sadəcə o yeniləşməlidir, yeni dövrün tələblərinə cavab verməlidir, təsadüf adamlardan təmizlənməlidir. Ümumiyyətlə, akademiyaya bəzən əlində çəlik və heç bir deyək ki, xidmət vermədən gələn insanlardan da uzaqlaşmalıdır və təsadüfi gənclərdən də uzaqlaşmalı. Bilirsiniz, burada söhbət gənc və yaşlıdan getmir. Əgər akademiyaya bilginlə, düşüncəsinlə,
Xidmət edənlər varsa, onlar akademiyada olmalıdır. Onlar fəlsəfə institutunda, tarix institutunda, kimya, nə bilim, riyaziyyat və digər institutlarda olmalıdır. Yəni bir sözlə, mənim demək istədiyim odur ki, məsələni ancaq Ramiz Mehdiyevin üzərində fokuslamaq da doğru deyil. Akademiya yeniləşməlidir və dəyişməlidir. Çox sağ ol. Cavid bəy yazır ki, Lütfüzadənin ameliyyatı adiyyatı yoxdur. Hal-hazırdakı real vəziyyətdən danışın. 10 nəfərə bir kompüter var şöbədə. Şərait yoxdur elmə məşğul olmaq. Yəqin ki, bu sizin əməkdaşlardan, yəni Amiyanın əməkdaşlarından biridir. Müsait xanım deyir ki, Rüfət bəy bütün gün müzakirə edir, ancaq düzələn heç nə yoxdur. Mirzə Dadaşov deyir, eşq olsun, əvləsən müəllimə. Deməli, müasir idarə etmə yox, müasir laboratoriyalar, texnologiyalar lazımdır. Türkiyədə Elmlər Akademiyası yoxdur, ancaq həqiqətən elm var, ona görə inkişaf da var. Müsait yazıb. Rəfil Ağayevə sual verir ki, 30 ildir o eyni cür idarə olunur. Azərbaycan elmi niyə indiyə kimi etiraz? Deməli, Azərbaycan elmi 30 ildir eyni cür idarə olunub. Niyə indiyə kimi etiraz etmirdiniz? Məncə, Əbləsən müəllim dedi ki, əvvəllərdə bununla bağlı etirazı olub. Bir milləti məhv etməyin analogsuz yoludur savadsızlığın deməli, inkişafına şərait yaradanlar. Afərin Əzizov, mən hamısını oxumadım, çünki içində təhqir var idi, təhqir elementlər var idi. Hər halda davam edirik, hörmətli professorumuz, deməli, Əbləsən Abbasovla davam edirik. Deməli, Əbləsən müəllim Amiyanın mövzu idarə etməsini elmi cəhətdən çox düzgün təhlil edir və qiymətləndirir. Nəzrin Əhmədzadə yazıb, belə alimləri daha tez debatlara dəvət etmək lazımdır. Şübhəsiz, Əbləsən müəllimlə biz tez-tez görüşmüşük, amma studiya şəraitində. Çox hörmətli mütəllim Rəhimli yazır ki, Azərbaycanın yetişdiyi çox sayılı alimlər var. Onlar ortaya yetərli səviyyədə samballı əsərlər qoyurlar. Problem yaratmaz idarəçilikdə və rəhbərlikdədir. Gəlin elə verilişimizi bu yöndə davam edək, hörmətli. Nərminə Quliyevanın da fikrini oxuyaq. Savadlı, ziyalı insanları elmdən uzaqlaşdıranda bu problemlər baş verməlidir. Gəlin çıxış yolundan danışaq. Əbləsən müəllim. Bundan sonra ben istəyərdim sizi eşidək. Nə etməliyik? Bax, Azərbaycan elminin başına... Buyurun. Çox gözəl problemdir. Elə o Mehdiyevin də bir əsas istifa məsələsi ilə onunla bağlıdır. Yəni, neçə dəfə deyilir. Bax, bu Ramiz Mehdiyev Akademiya prezident gələndə 19-cu ilin oktyabrın 23-də. Artıq Azərbaycanda geniş miqyaslı, dərin sistemli islahatlar elan olunmuşdu dövlət tərəfindən. İndi özünüz burada bir məntiq var mı, yoxsa yox mu? Elmlər Akademiyasının başına gələn adam ilk növbədə bu problemi önə çəkməli idi. Çünki bu inteqrativ məqsəd idi. Hər institutun, hər bölmənin öz elmi məsələləri, problemləri olur. Ancaq bunları inteqrativ məqsədi həmən elan olunmuş dövlətin o islahatlar proqramı, islahat, Azərbaycanda keçiriləcək islahatlar. O, əgər alim idisə, məsuliyyətini hiss eləyirdisə, birinci bu məsələni qaldırmalı idi ki, Azərbaycanda islahatların elmi, nəzəri təminatı və müvafiq ideoloji platformanın işlənilməsi. Bu problemi önə çəkməli idi, qoymalı idi və bu istiqamətdə ayrı-ayrı institutları, bölmələri, segmentləri səfərbər etməli idi. İş bölgüsü aparılmalı idi, tapşırıqlar verilməli idi, planlar tutulmalı idi, mövzular dairəsi müəyyənləşməli idi. Bir dəfə, hətta o 2 ildə bir dəfə özünə borc bilmədi ki, ən azı heç olmasa fəlsəfə üzrə akademik olan adam fəlsəfə institutunda bir gəlsin, kollektivlə görüşsün, bir alimlərdən soruşsun ki, yaxşı siz bu islahatlar barədə nə düşünürsünüz? Bu islahatların fəlsəfə nüvəsini nə təşkil eləməlidir? Bunun aparıcı ideya prinsipləri, təsəvvürlər sistemləri nədən ibarətdir? Biz hansı işləri görməliyik? Bunun, bu islahatların epistemoloji bazası nədən ibarət olmalıdır? Çünki elm adamı olsaydı, həqiqi mənada bu xalqı, bu cəmiyyəti, dövləti istəsəydi, o belə yanaşardı. Məgər o bilmir ki, bütün dünyada hardakı uğurla islahatlar keçirilib. O mən dediyim məsələləri həyata keçiriblər öncədə.
yani islahatın, yeniden kurmanın, rekonstruksiyanın idealı olur, konstruksiyası olur, nezeryesi olur, onun felsefi nüvesi açıklanır, ideya prinsipler olur. O boyda eseri Gorbaçov o kayda da belediye islahat geçirdiğine güne saldı, dağıttı. Yani bir o misal değil, tarihte de misallar olubdu. Yani nezeryesiz insan faaliyeti o vaxt mehsuldar pozitif olur ki o faaliyetin önünde bilik gedir, elm gedir, nezerge gedir. Ramiz Meytiyev nezere almalıydı ki bu benim taşımalı olduğum yüktü. Mən alimleri bu istiqamette seferber etmeliyim. Bu zerru işler görülmelidir. Ve neticede ne olur? İslahatların faktiki olarak işlenmesi yönünden, elmi nezari təminatının hazırlanmasında, ideoloji platformanın hazırlanmasında hiçbir iş görmedi bu adam. Ve işleyenlerin de mesela şu, çalıştılar ki ne açıklansın ne üze çıksın. Şahsen ben özüm indi bacardığım kadar müeyyen kadar işlemişim. Ancak bir defa o belə deyək, o özü başta olmaqla oraya siyaset heyetinden biri bir defa demedi ki, ay Əbil Həsən Abbasov, sen orada ne işleyibsən? Bu islahatların ümumiyyətlə bu strukturu neden ibarətdir? Mən hələ nəzəri müstəvidə danışıram, söhbət aparıram. Yani bunlar məgər argument değil mi ki, bu insan yerində deyil? Çok problemler çok değil, başka sebepler de göster. Ancak bugün en başlıca problem akademiyanın başında duran adamdı. O istifa verip getmeliydi ve yerine gelen insan hakiki alim olmalıdır. Onun emel sali tercüme halı olmalıdır. Kimlerin ise hesabına akademik olan adam gelmemeldi. Hansısa diye. Bölgeye, aliyet, familiye yakınlığıyla koyulmamalıdır. Elime, Azerbaycan cemiyetine verdiği hizmete göre, mehsula göre, istedadına göre, kabiliyetine göre, vicdanına göre gelmelidir. Ele bir adam gelmelidir akademiyanın başına. Ve sizin sualın devamı olarak onu da diyeyim ki, umumən Azerbaycan'da intellektual resursların idare olunması, yeniden təşkil olunmalıdır. Belki de hatta ayrıca bir super nazirlik lazımdır ki intellektual resursların idare olunması nazirliği. Harda təhsil de gedir, elm de gedir, marif de gedir, medeniyet de vesaire vesaire. Yani problem Azerbaycan'da hem elm, hem təhsil, hem medeni bu sahələr. Bu sahale bir avasta insanın intelektunu, cemiyetin ruhunu, cemiyetin tövlükte intelektual resurslarını formalaşan istiqamet yeni bir tələblər səviyyəsində təşkil olunmalıdır. Aidiyyəti qurumlar cavabdeh olmalıdır. O nöqtələrdə oturan adamlar dərindən məsuliyyətini hiss eləməli və bacarıqlı, qabiliyyətli adamlar olmalıdır. Ən azından müasir idare etmenin esaslarını bilmelidirler. Müasir çağrışlardan haberleri olmalıdır. Aydındır, aydındır. Çok teşekkürler Əbil Həsən müəllim. İzleyicilerin suallarıyla devam edirik. Təxminən 10-15 dəqiqəmiz qalıb verilişin sonuna. Səri dəyərli dostumuz İsveçdən yazır ki, Ramiz Mehdiyev elm adam deyil və heç bir zaman olmayıb. Hər halda Müxərrəddin bəy belə düşünür. Elə aşağı yuxarı Əbil Həsən müəllim də belə deyirdi. Mütəllim bəy yazdı ki, sözün əsli mənasında böyük alimimiz Əbil Həsən Abbasovu Kanal 13-də görmək. Xoşdur Əbil Həsən müəllim bir alim ziyalı kimi nə isə məhv etməkdən, dağıtmaqdan danışmır. Elmi yanaşma ilə alternativ göstərir. Deməli, bizim hörmətli professorımız İdris Abbasov bugün belə bir fikir paylaşmışdı. Ona ilk öncə sağlıq deyirəm, xəstələnmişdi və ona qarşı da baskıları ciddi qınayırıq. Yazır ki, AMİA, alim, akademik, doktor, dosent, profesor, elmi işçi, direktor, vitse və s. adı altında hamısı dırnaq içindədir. Bəzi işbaz, fırıldakçı, rüşvətxor, provokator, ələyiri və kələkbazların dallanacaqları ideal məkandır. Qara yollarla xeyli mal, mülk
ələ keçirərək millətin anasını ağladı. O idbar ünsürlər akademiyada namuslu insanların həyasını istismar edib xüsusi hörmət və izzət sahibi olublar. Yəni pərdələniblər. Onlar xalqa, dövlətə və onun qanunlarına meydan oxuyurlar. Əlbəttə, işrət içində yırğalanan akademik zatlar AMİ adlı qurumun Ramiz Mehdi'dən sonra da status quo-sunun dəyişdirilməsini istəməzlər. Gözə kül üfürərək kralların görmədikləri kefi görürlər. Onlar yalnız və yalnız şəxsi maraqları var. Vay bey, bu AMİA'nın aşağı yuxarı imkanlarını bilirik. AMİA imkanları daxilində eş, işrət içində, kef içində olan akademiklər necə yaşayırlar? Bəlkə siz hər halda akademiyada işləyirsiniz, bəlkə o detalları bilməsəniz də bu professorun fəryadı nədən rəl gəlir sizcə? Mən o barədə sözün açıq dəqiq bir bilgi verə bilmərəm. Ancaq mənə elə gəlir ki, ümumi durum hər halda əgər hal-hazırda Milli Elmlər Akademiyasına dövlət büdcəsindən ayrılan maaşı nəzərə tuturuqsa, sözün açığı bu maaşla bir alimin özünü ifadə etməsi ya ailəni ifadə, yəni ailəsini dolandırması çox zordur. Ona görə də bəzən bizim deyək ki, bəzi deyək ki, professorlar yaxud da hansısa bəlkə müxbircilər yəni başqalarına nəsə yazırlarmı bu kimi işlərlə yəni bizim qulaqlarımızda hər halda mənim belə şeyləri eşidirəm və sözün açığı üzülürəm. Bilirsiniz, üstəlik də burada bir məsələ də vardır. Bu da çox ciddi bir məsələdir. Kimlərinsə fəlsəfə, xüsusilə də kimlərinsə fəlsəfə doktoru olması yolunda maaşın azlığından və ya kimlərsə bəlkə də çox qazanması səbəbindən bu kimi şeylərin olubdur yəni. Sözün açığı hələ də bu davam etməkdədir. Çox üzücü bir şeylərdir. Yəni əslində biz məsələn Avropa ölkələrində hətta bizim Türkiyədə olanda da görürük ki, hansısa bir professorun yanında onun yardımcısı olur, onun xüsusi kabineti olur. Burada ancaq şöbə müdürünə getmir. Bizdə ancaq şöbə müdürünün deyək ki, ardasam deyək ki, orada nə bilim deyək ki, katib olur və laborant olur və s. Ancaq biz görürük ki, Avropa ölkələrində, Türkiyədə hansısa dəyərli bir professor yaxud da hətta dosent olsun, onun yardımcısı olur, onun xüsusi kabineti olur. Yəni onun işləməsi və cəmiyyətə fayda verməsi üçün ona hər cür şərait yaradılır. Bizdə isə hələlik bilirsiniz, bizdə bu məsələlərdə çox ciddi problemlər vardır. Çox təəssüflər olsun ki, bəzi insanlar da yəni bu akademiyada da var, tutduğu vəzifələrdən sui-istifadə etmək halları, yəni burada elmə və elmin mahiyyətinə uyğun gəlməyən hallar vardır. Bütün bunlara son qoymağın yolu mənim düşüncəmə görə köklü islahatların olmasından gedir. Yəni biz köklü islahatlarda deyərkən onu nəzərdə tuturuq ki, artıq bu 30 ildən ki biz müstəqilliyimizi bərpa etmişik. Bəzi deyək ki, Ukraynada, Estoniyada, Latviyada, Gürcüstanda bu sahədə xeyli dəyişikliklər atılmışdı. Yəni Milli Elmlər Akademiyasının timsalında deyirəm. Biz də Polşanı demirik. Yəni deyək ki, Bolqarıstanı demirik. Onlarda da bu məsələlərdə ciddi islahatlar aparılır. Yəni biz islahatları buz dağının görünən tərəfindən yox, görünməyən tərəfindən aparmalıyıq. Biz sözün həqiqi mənasında ancaq söhbət yenə də deyirəm, Ramiz Mehdiyevin istifa verməsinlə və əgər Ramiz Mehdiyev istifa verdikdən sonra onun qəlbində birisi də gəlib oturacaqsa heç nə dəyişməyəcəkdir. Yəni bu anlamda mən hesab edirəm ki, sözün həqiqi mənasında burada dəyişikliklərdən söhbət getməlidir. Fahim bəy, bir qısa sual var. Son 5 dəqiqəyə daxil olduq. Professordan da söhbətimi davam edəcək. Temurxan da soruşur ki, saxta elmi adalanları akademiyadan uzaqlaşdırmağın yolunu nədə görürsünüz? Qısa buna nə cavab verə bilərsiniz? Saxta elmi adalanları uzaqlaşdırmaq üçün gərək o adı şəraiti yaradanları oradan uzaqlaşdırılsın. Sözün açığı bu da çox incə bir məsələdir. Çox incə bir məsələdir çünki onların bəziləri o saxta elmi adalanlarını məcburiyyətdən, yəni maddi imkansızlıqdan
Yani deyək ki onlara yardım edir. Bəziləri isə hansısa deyək ki çox para qazanmaq üçün. Ancaq kimlərinsə saxta diplom alırsa, saxta deyək ki dosentlik, professorluq yaxud da fəlsəfə doktoru alırsa, sözün açığı öncə buna şərait yaradanlar, yuxarıdan göstərişlərin gəlməsi, qohumbazlıq, yerlibazlıq, regionbazlıq və digər kimi amillərdən birdəfəli yüzləşmək lazımdır. Yani elm ancak bu şekilde inkişaf edebilir. Bəli. Çox təşəkkürlər. Mən bir izləyicimiz deyir ki, niyə bizim fikirləri Rusça yazır ASV? Deyir, bütün Azərbaycan ocaqlarının xəritəsində Küveyt Azərbaycan torpağı kimi nəzərdə tutulub. Mən elə düşünmürəm. Küveyt Ərəb torpağıdır. Azərbaycanın ərazisi də bəllidir, əhalisi də bəllidir, coğrafiyası da, amma Azərbaycan türklərinin bir periferiyada yaşayanları var, bir də Azərbaycan coğrafiyasında yaşayanları var. Bunu nəzərə alın. Yəni mən özüm Çabahara belə getdim Bəlucistana, orada da Azərbaycan türkləri yaşayırdı. Məşhəddə də 1 milyondan artıq, Şirazda da 2 milyondan artıq Azərbaycan türkləri var. Ona görə sizə cavab verməyə borc bildim. Professorla davam edirik, hörmətli Əbləsən müəllim. Burada Oruz Oruzov yazır ki, elm yoxdursa Elmlər Akademiyası kimə lazımdır? Bayaqları Faiq bəy belə bir fikir səsləndirdi ki, Elmlər Akademiyası uzun illər, yəni artıq 8-ci 10 illər 10 illikdir ki, mövcuddur. Onun sistemi belə qurulub. Siz nə düşünürsünüz? Elmlər Akademiyası bu şəkildə davam edə biləcəkmi? Rüfət müəllim, mən öz fikrimi dəfələrlə sərgiləmişəm mətbuatda. Buyurun, buyurun. Rast gəlmişsinizmi? İndi qısaca təkrar eləyə bilərəm, bir daha vurğulamaq istəyirəm ki, bu Elmlər Akademiyasının ləğv olunması məsələsi, tövrükdə belə qapanması məsələsi o tamın kökündən yanlış, səhv, ziyanlı bir fikirdir. Bu Elmlər Akademiyası müasir tələblər səviyyəsindən yenidən rekonstruksiya olunmalıdır. İdarə etməsi də müasir tələblərə cavab verməlidir. Məsəl üçün nümunələr də var. O söhbət onun adından getmir, adı dəyişmək də olur. Məsəl üçün nümunə də götürəndə el eləmək lazımdır ki, müasir o qabaqçıl elm mərkəzlərinin profilində geçsin. Məsəl üçün tutalım, Avstriyada və ya o beynəlxalq sistem təhlili və praktikası institutu var. Çox məşhur, həm nəzərə, həm praktik müstəvidə çox ciddi belə deyək, tədqiqatlar gedir. Mütəxəssislər də hazırlanır. Məsəl üçün, bütün əsasən tədqiqatlar fənlər arası belə inteqrasiya üzərində. Yaxud da Amerikada 83-cü ildə yaradılıbdır Santa Fe şəhərində mürəkkəbli institutu. Yaxud Almaniyada Stuttgart Sinergetika institutu. Və başqa nə qədər belə sadamalamaqla qutarası deyil, elmi mərkəzlər var. Harda ki, nəzəriyyə ilə praktikada çox gözəl, optimal sürətdə bilik mübadiləsindədir, təcrübə mübadiləsindədir. Hətta bir sıra ölkələrdə administrasiya yeniləşəndə həmin mərkəzlərdən kadr aparırlar oraya. Əbləsən müəllim, üzr istəyirəm. Belə bir fikir də var, sözdə qüvvət olsun deyirəm. Belə bir fikir də var ki, bütün elmi sahələri bir vahid akademiyada birləşdirmək, həm də Sovet dönəmində elmi monopoliyada saxlamaq, ideologiyanın monopoliyasında saxlamaq səbəbiylə olub, bu hədəflə olub. Necə düşünürsünüz? Bu akademiyanın böyüklüyü, kiçikliyi məsələsinə o cəbri belə usulla yanaşmaq düzgün deyil. Yəni ki, bu filan həcmdə olunda filan üçün. Yəni, o məsələ burada dediyim kimi elə qoyulmalıdır ki, o artıq qabaqçıl ölkələrdə, qabaqçıl elmi tədqiqat mərkəzlərinin istiqamətində qurulsun. O təcrübə, o nəzəriyyələr götürsün. O idarə etmək, belə deyək, nəzəriyyələri, praktikaları götürülməlidir. Bu əsasda lazımdırsa, hansısa deyək, struktur, bölmə profilini dəyişə bilər, yaxud hansı ilansa sintezləşə bilər və s. və s. Əsas budur ki, bu dediyim istiqamətdə kör-körana belə deyək, burada idarə etməni yeniləşdirmək o mümkün deyil. İndi bax, məsəl üçün, burada dəfələrlə oxucular da sual verir maliyyə məsələsi. Alimlərin həqiqətən də belə deyək, o əmək haqqı aşağıdır, iş şəraiti həqiqətən qeyri-qənət bəxşdir. Ancaq mən yüzə yüz bilirəm ki, bugün idarə etmə,
yeniden strukturlaşma, bütün o zaruri işler görülmeden maliye ayrılsa o hemen yine bürokrasi tarafından yeğilecek. Nece ki de yeğilir. Aydın. İller bu. Nece ki yeğilir. O mesela şunu ile akademik Ramiz Mehdi, bak prezident gelmemiş mesela şunu kitaplara ne kadar da indi Elton Memmedov çıkışlar eliyor, bilirsiniz de bakmışsınız. 10 milyon ile o özünün tabiçiliğinde olan o Garp Şerk tipografya mətbəsinde yiyilibdi. Grantlar adından mənasız görüşler adından, ne bileyim tedbirler adından belə bu ayrılan maliye de o elm bürokrasiyasının içerisinde yiyilir. Yani ona göre mütləq bu reform olmalıdır, islahat olmalıdır. Azerbaycan özü de islah olunmalıdır. Eyni zamanda Azerbaycan cəmiyyətinin tövlükdə köklü islahat aparması üçün də ciddi dəstəyini verməlidir. Çox təşəkkür edirəm Abiləsən müəllim. İzləyicilərimizdən Dünyamin bəy yazır ki, Rusça yazıb, tərcümə edirəm. Məktəb direktorundan deməli prezidentə qədər bütün rəhbərlər sərt administrator olmalıdırlar, inzibatçı olmalıdırlar və təsərrüfatçı olmalıdırlar. Sabit Müsayev yazır ki, Ali Attestasiya Komissiyası AMEA və Təhsil Nazirliyi birləşib, Elm və Təhsil Nazirliyi olsa daha optimal idarə etmə olar, nəticədə olar. Hər halda izləyicilərimizdən təkliflərinə görə təşəkkür edirəm. Biz canlı yayının sonuna gəlib çatdıq. Faiq bəy, sonda fikriniz qalıbsa sizin bir neçə dəqiqə danışmaq haqqınız var. Buyurun. Mən ancaq onu deyə bilərəm ki, doğrudan da Azərbaycan Milli Elmlər Akademiyasının institutlarında və onun hər institutun şöbələrində sözün açığı məhsul verən yani deyək ki, əgər nisbətdə deyirəm, orada hər şöbədə deyək ki, 3-4 əsas məsul verən insanlar var. Bu anlamda yeniləşməli, bu anlamda olmalıdır kəsində. İnsanların çiyninə, bir neçə nəfərin çiyninə düşən yükü yerdə qalanlar isə sanki onun arxasınca gedir. Bu biraz Sovet dövrünün nənəsinə, bax bu uyğundur. Ona görə akademiya tənqid hədəfinə çevrilir. Ancaq əslində isə bəs o yükü çiynində daşıyan insanları niyə öz elmi fəaliyyətinə davam etdirməsinlər, onlara şərait yaradılmalıdır. Yəni Əbləsən müəllim də məncə elə yəni bunun üzərində qurulmalıdır ki, Əbləsən müəllimlə ondan razılaşıram ki, yəni işləyən insanların şərait yaradılmalıdır. Yoxsa bir şöbədə bir otağa 7-8 nəfəri doldurmaqla orada bir elmi məhsul almaq mümkün deyil. Uzaqbaş orada həftədə bir dəfə, ayda bir iki dəfə müzakirə keçirmək olar. Ancaq gündə 7-8 nəfərin bir otaqda olması, yaxud da 5-6 nəfərin bir otaqda olması, orada yəni bütün hallarda işləmək mümkün deyildir. Yəni bir sözlə, mən elə gəlir ki, söhbət əgər dəyişmədən gedirsə, yəni ciddi şəkildə bu islahatlar aparılmalıdır. Yoxsa bu görüntü yaratmaq üçün yaxud da ki bir neçə nəfərin deyək ki dəyişməsinlə iş bitməyəcəkdir. Mən ümid edirəm ki inşallah bu dəfə islahatlar əsaslı şəkildə olacaqdır və Azərbaycan elmini sözünə həqiqi mənasında ciddi bir dəyişik olacaq. Yəni biz onsuz da Avropa bəli, biz onsuz da Avropada öz sözümüzü, dünyada öz sözümüzü alimlərimizlə demişik. Və bundan sonra da demək gücündəyik. Sadəcə dediyimiz kimi, təsadüfi adamlar uzaqlaşdırmalı və öz yerində oturmalıdır insanlar. Çox təşəkkürlər. Sonda bir Həsən Əsrət adlı izləyici yazıb, xahiş edirəm oxuyun, Botanika bağına enzooloji elmi dərəcəsi olmayan şəxs baş direktor təyin olunur. Bilmirəm, yəni o sistemdə inzibatçı mı olmalıdır baş direktor, yoxsa elmi dərəcəsi olan mı olmalıdır? Hər halda bu bir gerçəkdir. Azərbaycanda prezident aparatının rəhbərini gətirib Azərbaycan elminin başına qoydular. Doğrudur, adam akademik idi, amma o elmi akademik sayılmaz. Çünki eyni vaxtda, eyni şəraitdə həm siyasətçi olmaq, özdə ən yüksək vəzifələrdən birində, həm də akademik fəaliyyətdə uğur qazanmaq, bu mən düşünürəm ki, absurddur, bu mümkün deyil. Elm daha çox diqqət tələb edir, elm daha çox fəaliyyət tələb edir. Yəni, bugün biz o acı gerçəklə üzrəyik, mən düşünmürəm ki, ondan öncə də o problem yox idi. O problemlər hər zaman var idi. Çünki ən azından Azərbaycan elminin siyasətin gürovuna çevrilməsini son 30 ildə biz görmüşük. Elə son illərdə görmüşük. Sovetlər dövründə də belə idi, amma indi daha
fərqlidir. Mən düşünürəm ki, mən cəsarətli alimlərin son zamanlar çıxışlarına bir növ həsrət qalmışam. Xiffətini çəkirik ki, zaman olub Abbas Zamanov 60-cı illərdə ermənilərlə bağlı Mərkəzi Komitənin iclasında çox ciddi mövqe bildirib. Yəni, həmin ziyalıların, həmin alimlərin mövqelərini çox istəyərdim. 95-ci ildə ölkə konstitusiyasının müzakirəsində biz alimlərin dilimizlə bağlı, millətimizin adı ilə bağlı mövqelərinin şahidi olduq. Yəni, o dönəmdən üzbəri biz cəsarətli alimləri itirə-itirə gedirik. Yəni, fiziki olaraq yox, ruhən itirə-itirə gedirik. Və ümid edirəm ki, Azərbaycan haqq etdiyi yerini həm elmdə də əldə edəcək. Bugün çox dəyərli qonaqlarımız vardı. Profesor, fəlsəfə elmləri doktoru Əbləsən Abbasova. Təşəkkür edirəm. Faiq bəyə, dosent, fəlsəfə üzrə fəlsəfə doktoru Faiq bəyə təşəkkür edirəm. Və izləyicilərimizdən çox xahiş edirəm ki, efiri tərk etməzdən öncə bəyənin, paylaşın. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun. Sağ olun, Allah'ım.